Azərbaycan Ermənistanla qeyd şartsız delimitasiya prosesinə başlamağa hazırdır. Bunu Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov Avropa İttifaqının qonşuluq və genişlənmə komissarı Oliver Varhelyi ilə birgə keçirdiyi mətbuat konfransında deyib. Ceyhun Bayramov bildirib ki, yüz minlərlə insanın azad olunmuş torpaqlara qaytarılmasının təhlükəsizliyi təşviq edən şəraitin yaradılması önəmlidir. Bərpa, yenidən qurma işləri üçün ən vacib ön şərtlərdən biri təbii ki, mina təmizləmə sayəsində dəstək verilməsi. Onu qeyd etmək istərdim ki, bu mövzu Avropa İttifaqının diqqət mərkəzindədir. Avropa İttifaqı müxtəlif instrumentlər vasitəsilə, alətlər vasitəsilə ə, öz dəstəyini ə, verməkdədir. Eyni zamanda bu günləri necə əlavə ə, işlər birgə həyata keçirilə bilər. Hansı resurslar Avropa İttifaqı tərəfindən səfərbar edilə bilər, onlar bu günləri müzakirə predmet olmuşdur və düşünürük ki, yaxın zamanlarda həmin ə, danışıqların praktiki, əladə, müsbət ə, nəticələri ə, olacaqdır. Ə, bundan əlavə olaraq ə, mən cənab Varhelya post münaqişə dövrü ilə bağlı olaraq son aylarda baş verən inkişaf barədə Azərbaycan tərəfinin tutduğu yanaşma, həm nəqliyyat kommunikasiyaların açılması istiqamətində tərəfimizdən atılan konstruktiv addımlar, eyni zamanda ölkələr arasında normallaşma prosesinin çox vacib tərkib hissəsi olan delimitasiya prosesinin, sərhədlərin müəyyənləşməsinin vacibliyini qeyd edərək Azərbaycanın bu prosesə qeyd şərtlər qoymadan hazır olduq olduğu məsələsini çatdırdım və bir sıra digər ə, spesifik məsələlər müzakirə predmeti ə, olmuşdur. Ə, və onu qeyd etmək istərdim ki, bütün müzakirə olunan mövzular xüsusi olaraq post münaqişə kontekstində onların əsas ana xətti ondan ibarətdir ki, bütün bu görülən işlər normallaşma prosesi nəticə etibarı ilə insan amili, insan faktoru ətrafındadır və Azərbaycan dövləti üçün bu məsələ ona görə 1 nömrəli prioritetdir ki, uzun müddət ərzində 30 ilə yaxın çox ciddi əziyyət çəkən yüz minlərlə Azərbaycan qaçqınlarının və məcburi köçkünlərinin mümkün qədər qısa müddət ərzində zəmanətli və təhlükəsiz şəraitdə həmin işğaldan azad edilmiş torpaqlara qaytarılmasının və ümumi lükdə regionda təhlükəsiz və inkişafı təşviq edən bir şəraitin yaradılmasıdır. Avropa İttifaqının Qonşuluq və Genişlənmə üzrə Komissarı isə öz növbəsində Azərbaycan və Ermənistan arasında gərginliyin azaldılmasında maraqlı olduqlarını bildirib. Qeyd edib ki, sərhədlərin delimitasiyası və demarkasiyası ilə bağlı hər zaman olduğu kimi bu gündə yardım göstərməyə hazırlıq. Avropa İttifaqı mina təmizləmə sahəsində tək texniki deyil, maliyyə dəstəyi verməyə də hazırdır. Çalışılacaq ki, müəyyənləşdirərək görək dəstək hansı formalarda verilə bilər. Avropa İttifaqı tək barışıq deyil, yenidən qurma səylərinə də dəstək verə bilər. Azərbaycanı həmçinin regionda açar rol oynayacaq tərəfdaş kimi də görürük. Komissar həmçinin qeyd edib ki, Avropa İttifaqı Azərbaycanla əməkdaşlıq etməkdə maraqlıdır. The Southern Gas Corridor has a significant importance. Azərbaycanla strateji əməkdaşlığa sadiiq. Azərbaycan mühüm tərəfdaşlardan biridir. Azərbaycan artıq Avropaya 8 milyard kubmetr qaz göndərib. Bu xüsusən qış aylarında enerji təchizatımızın mühüm hissəsini təşkil edib. Daha çox qaz göndərilə biləcəyini düşünürük. Qərbi Balkanlara da Azərbaycan qazının göndərilməsində maraqlıyıq. Cənubi qaz dəhlizi ilə göndərilən qaz emissiyanı 35% -ə qədər azaltmağa imkan verə bilər. Bəyliə həmçinin qeyd edib ki, Avropa İttifaqı Qərbi Balkanların qaz böhranından çıxması üçün Azərbaycana çox əhəmiyyətli tərəfdaş kimi etibar edir.